Əlinizdə izləyicilərimizə vaxtınız xeyir olsun. Bu gün Masazır qəsəbəsində əsas prospekt yolunun üstündə belə bir gözəl, 5 otağlı, 2 mərtəbəli, bax bu formada həyətan sahəsi olan gözəl bir həyət evin təqdim edirəm sizə. Yəni düz qapısının önünə kimi asfalt xəttlidir. Bax burada magistral yoldur. Bax gördüyünüz 3 dənə evdir. Yəni iki satılıb, bax ortadakı bu gözəl ev qalıb. Evin üzü kabanitik daşlarla döşənilib. Yəni həqiqətən tam müasir Şu burada tikinmiş bir həyət evlərindəndir. Pəkanları baxın, bu formada ağlayla yığılıb. Həyətinə 2 maşın tam asanlıqla daxil olar. Biri. Evdə son təmir tamamlanma işləri qalıb, yəni 1-2 günlük. Qiyməti də, yəni əla bir qiymətdədir. E, Deməli, bax daxil olduq evin birinci mərtəbəsinə. Gördüyünüz kimi formada gözəl şəkildə yığılmış pəkanları var. Qeyd etmək istəyirəm ki, ipotekası hazır olan şəxslər Yəni bir daha da vurğulayıram, diqqətlə qulaq asın. İpotekası hazır olan şəxsdə bu evi dövlət ipotekası ilə ala bilər. Deməli bax gördüyünüz bu formada birinci mərtəbəsidir. Gəcanlar, baxın bu formada əl işinə yığılıb. Mərtəbələr arası monolit betondur. Və daxil oluruq evin birinci mərtəbəsində olan qonaq otağıma. Yəni bu formada işıqlı, gözəl təmirli bir qonaq otağı var. Bax gördüyünüz bu formada. Yəni qeyd etmək istəyirəm ki, əsas magistral yolun üzərindədir. Yəni magistral yoldan təmi 20 metr aralıdadır. Bax bu peykanların altında betonla işlənilib. Və burada belə bir mətbəxi var. Bu formada mətbəxdir və mətbəxənin arxa tərəfindən evin arxasına keçmək mümkündür. Yəni burada manqal da düzəltmək olar. Yəni mətbəxinin ölçüsü də kifayət qədər geniş ölçülərdə hürmətli izləyicilərimiz. Əsas magistrala yolun üstündədir. Yəni bu perspektivinə görə <coughs> çox əla bir qiymətə satışa çıxarılıb. Bax, burada da belə bir arxa tərəfdə yetor otağıdır, gördüyünüz kimi. Bu formada birinci mərtəbədə də yataq otağı var. Mərtəbələr arası monolit betonlu və birinci mərtəbədə burada belə bir kiçik sanitari qovşağı var. Və qalxırıq ikinci mərtəbəyə kupçalıdır. Yəni ən əsası odur ki, kupçalıdır, ipotekiyə yararlıdır. Yəni bir çox alıcıların axtardığı prinsipə uyğundur. Və burada da ikinci mərtəbədə də belə bir geniş dəhlizi var. İkinci mərtəbədə 3 yataq otağı mövcuddur. İkin növbədə, baxın, belə bir dəhlizini sizə təqdim edirəm. Baxın, belə bir balkonu var, gördüyünüz kimi heyətən sahəsində bu formadadır. Yəni baxın, düz magistral yolun üstündədir. Çox əla bir yerdədir. Və burdan daxil oluruq. Növbətçi otağına, yataq otağıdır hansı ki, yəni çox gözəl şəkildə divar kağızlarıdır vurulub. Bax bu formada. Bütün otaqlarda komik xətləri çəkilib. Hərazdə bütün kommunallar daimi də hörmətə layiqiz. Biz yəni dəhlizdən növbəti daxil olacağımız otaq. Növbəti yataq otağıdır. Bax bu formada belə bir yataq otağıdır. Görürsüz. Qiyməti 110.000 manata təklif olunur. Yəni real alıcılar üçün qiymətdə endirim olunacaq. Bax burada da belə bir sanitariya qovşağıdır. Və burada növbəti bir ev yataq otağı var. 110.000 manatdan, yəni real alıcı üçün endirim olunacaq və qeyd etmək istəyirəm ki, bütün səhətlər qaydasındadır. Birbaşa paket kupçadır. 110.000 manat start qiymətidir. Videonu izləyərkən kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, satışa çıxan ilk yeni evlərlə birinci olaraq siz tanış olasınız. Bir daha da vurğulayıram, Ev Masası qəsəbəsində Əraz Marketin yaxınında Əsas yolda 20 metr aralıqda 5 otağlı, 2 sotda inşa olunmuş bir həyət evidir. Yəni təmir zamanında yüksək keyfiyyətli materiallardan istifadə olunmuşdur. İpoteka ilə daalmaq mümkündür. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.